Mən zəfərlə bölgəsindeyim. Yəni sıfır nöqtəsindəyik. Azərbaycan ordusu hal-hazırda ayıq sayıqdır. Düşmana istənilən cavabı verməyə hazırdır. Bəziləri ordumuzu gözlənd salmağa çalışır, ordumuza qarşı qara kampaniya aparır, ləkələməyə çalışırlar. Yəni Azərbaycan ordusu çox şey qadir idi. Bunu apreldə göstərib, bir daha göstərəcək inşallah tezliklə. Sənan Valibaşı komandanın əmri ilə bu ordun nəyə qadir olduğunu Ermənliyə göstərir, necə ki apreldə göstəribdi. Mən burdan səslənirəm bütün bizim izləyicilərimizə. Hal-hazırda cəbhədə sakitlikdir. Yəni hər hansı bir atışma, nə isə bir şey yoxdur. Sakitlikdir. İnşallah tezliklə hücum əmri veriləcək. Düşmana yerini göstərəcəyik. Torpaqlarımızı xaladan azad edəcəyik.